القواعد الاربع دورت قاعده هذه القواعد الاربع ألفها المؤلف رحمه الله تعالى حتى يكون عند المسلم شيء من الحجه يستطيع بها ان يرد على المخالفين المؤلف رحمه الله قاعدة. Ki insan, bir مسلمان, olsun ki هي كالخلاصه لكتاب كشف الشبهات Bu elə bir şey 4 qayda şübhələrin kəşfi kitabının müxtəsəridir, onun xülasəsidir. Kəma anna mesela al-usul al-thalaatha khulasa al-kitab al-tauhid. Yəni üç əsas kitab, təvhid kitabının müxtəsəri və onun xülasəsi sayılır. Li-ba'da naðrus kəşfə şübat, avvalan thumma naðrus qawaid arba'a. Biz Nietzsche kəşf şübhəti keçmirik, yəni sonra qavaid arba'nı tərtibatı bu cür etmirik. Birinci qavaid 4 qaydanı, sonra isə مش فلان يكتشف هذا خطأ لأن قلنا لابد أن نرجع للعلماء في دراسة الكتب في التعلم. تنجبو يلخطأ يوضو تنجبو بز ده ليش؟ مثله مسألة هذا علم لا قايت مالك وعلم لا بز ده إن كتاب لا يمكن أن نطالع الشبهات قبل أن ندرس كتاب التوحيد. ممكن ديكي بز توحيد كتاب الله كي ما زلنا أنجا شبهاتنا يدرنا شبهاتنا خبرنا المسلم من القراءة في الكتب المؤلفة من أهل السنة والجماعة فيما شجر بين الصحابة. Ona görə də alimlər deyir ki, insan, yəni yeni ola bilən insan, aləmin, məsələn, səhabələr arasında baş verən ixtilafları öyrənməsi, birinci onunla başlaması qadağandır. Limadə? Niyə görə qadağandır? Hətta laqə fi qalbik şeyrə səhabə rədullahu əleyhim انسان ثم انت يوم القيامه الله سبحانه وتعالى لا يسالك عما شجر بين الصحابه لكن يسالك الله سبحانه وتعالى هل اطعت الله سبحانه وتعالى في قوله والذين جاؤوا من بَعْدِهِمْ يقولون ربنا اغفر لنا ولاخواننا الذين سبقونا بالإيمان İkinci də Allah azza vəcərə bizdən onlar arasında baş verən ixtilafu soruşmayacaq. Allah azza vəcə ilə bizdən onlar arasında onlardan deyil bizdən öz ayəsini soruşacaq ki, Allah təala Qurani Kərimdə buyurur ki, ondan sonra onlardan sonra gələnlər deyərlər ki, Allahım bizləri və imanda bizləri ötüb keçmiş qardaşlarımızı başla. Biz bu ayəyi tətbiq etdik yoxsa yox. Nə? Həl ata'tə-nəbi sallallahu alayhi və səlləm fi qawli la tesubu ashabi? Fahimsən biz peyğəmbər sallallahu alayhi və səlləm hədisnə itaat etlədiyimi təvə olduqmu ki, Resulullah sallallahu əleyhi və səlləm bizlərə deyib ki, mənim səhabələrimi söyməyin. Allazi yət'am fi's sahaba hu fi'l haqiqə qat'ana fi'llah və fi dinillah <laughs> və fi rasulillahi ali sallat və salam və qat'ana fi's sahaba. Kim ki səhabələrə tən edərsə, artıq o həqiqətən, həqiqətdə isə o 4 şeyə e, tən etmişdir. Birincisi Allahu zə vəcələ tən edib, ikincisi رسول الله صلى الله عليه وسلم دب ثانية قرآن دب تانيتم ثالثة صحابة تانيتم طعنهم في الله لأن الله سبحانه وتعالى اختارهم لصحبة هذا النبي صلى الله عليه وسلم ورضي عنهم Çünki birinci Allah azza vəcəllə təhnid edirlər. Çünki Allah azza vəcəllə o insanlar Muhamməd sallallahu əleyhi və səlləm-in dostu olaraq seçibdir. Onlara təhnitmək, ras Allah azza vəcəllə təhnitmək ki, Allah azza vəcəllə ən pis insanlar Muhamməd sallallahu əleyhi və səlləm-ə dostlar olaraq seçibdir. Ta'anfidinillahi lənnumlaqū lanəddin. Yəni insanlar Allahın dininə təhnit etməkdir. Çünki Allahın dininə təhnit, yəni çünki bizi dinə dini bizlərə çatdıran o səhabələrdir. Ta'anfi rasulillahi sallallahu əleyhi və səlləm lənnəlməra aləddin xəliili. Yəni Muhamməd sallallahu əleyhi və səlləm-ə təhnit etməkdir ki üçüncü kişi dostunun dilində də onlar Rasulullah sallallahu əleyhi və səlləm-in dostları idi. Tani fi sahaba və bu aydır. Edurlar cəhabə sahabeləri özünə tanitməkdir ki, bu da açıq-aydın bəllidir. Lənət qur sahaba illə bəxir əzvanullah əleyhəm. Və bizim vacib olan odur ki, sahabelərə yalnız xeyir üzərində zikr edək. Bu mətn-ə mübarəkə üçə bölünür. Bu mübarək mətn üç yerə bölünür. Əl-qism əl-avəl müqəddəm. Birinci, müqəddimə hissəsidir. Al-qismu al-thani, niyə nədirisə təvhidi? Çinse təvhidi nədirisə? Al-qismu al-thalith, al-qawaid al-arba, vallahu a'lam. Üçüncü hissə 4 qaydadır ki, düzün Allah bilir.